Xoş gördükçü kanal izleyicilerimiz. Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində belə gözəl bir mənzilimiz satışa çıxarılıb. İki otağa düzəlmə bir mənzildir. 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Yeni təmirdən çıxıb. Yüksək keyfiyyətli ustalar tərəfindən işlənilib. Mənzildə qaz, su, işıq daimidir. Bura mənzilin qonaq otağı bu formada. Çox gözəl bir dizayn verilib bu mənzilə. Listuru, pəncəsi hamısı qurulaşdırılıb. Qonaq otağın qarşısında mətbəxi yerləşir. Çox işıqlı bir mənzildir. Zövqlə təmir olunub. Keçək sizi yataq otağı ilə tanış edeyim. Bura mənzilin bu formada yataq otağıdır. Yataq otağının qarşısında balkona çıxışı var. Kombinin xətləri çəkilib. Bu yer keramik granit, altı istopoldu. Bura mənzilin sanitar qovşağıdır. Duş kabinə və digər avadanlıqlar qurulaşdırılıb daşma tavanla. Dəyərli kanal izləyicilərimiz, mənzil haqqında məlumat əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər.